biz özgə təravətlə bugün. Ay, ay, xoş gəlib, xoş buyurub, hər kəs yormətlə bugün. Belə gəlib hər kəs, edə bu şad günü təbrik gəlbən. Gəlib hər kəs, edə bu şad günü təbrik gəlbən. Cəm olub dost qohumlar, gözəl sənətkarlarımız belə niyyətlə bugün. Cezası var, ay aman, iki sevda çekenlerin cezası var.